Qız dostumun sumkasını eşəcəm, part 3 çəkirəm. Görək bizim bu qız dostumuzun sumkasında nələr var. İçi domdoludur, deyəsən qarşıdan Novruz gəlir. Xonçanın sadı da yığmısan bunun içinə. Sumkanın içindən sumka çıxır qardaş. Bu nədir belə? Kartlar, matlar və pulu da var. Görüm sən can. Money money. O diyor, nə canlandım. Va qoyuram bura, girişməyim bura. Bu getsin. Burloku var, bu başa taxmaq üçündür. Yəni bu da niyə saxlayırsan? Tax oradan bir yaxşı görürsün. AirPod'u var. Heç olmasa bir orijinal yoxsa geydi Kitayska var. Kitayska yum-yumcundur, Kitayska. Oo, güzgüsü var. Bu nə üçündür? Gözəlliyinizi görmək üçündür xanım. Sonra nəyi var, nəyi var, nəyi var. Bu yəni olmasa olmaz da yəni adını da bilmirəm. Tonalnidir, tuşdur, muşdur. Yəni makiyaj olmalıdır. Bu da kremdir, bu da olmalıdır. Sonra bu nədir? Hə, sən doğrudan medsestra işləyirsən. Yadımdan çıxmışdı tamam. Bunun içindən ancaq iynə minə çıxacaq qardaş. Qardaş biz xəstəxanaya gəlmişik. Ürək dərmanı. Bu əslində mənim üçündür. Ürəyim satdısa, yəni dostluq nə üçündür? Bəs bu günlər üçündür. Sonra nə var? Axırı bir dənə saqqız çıxdı. Bundan heç olmasa bir dənə olar da. Yəni, ürəklə verirsiniz tamam. Nuş olsun. Çox sağ ol. Sonra nə var onun içində? Buna da evin maşın açarlardı. Panqan açardı yoxsa. Qəşəng. Vso, bu qədər. Pul sat, o puldan bir 100 verərsən mənə. Yaxşı.